Qohumlardan yarayıb elmlər daha. Mən ancaq özümə güvənmişəm. Qohuma ehtiyac olmuyor. Qohuma ehtiyac olmuyor. Belə bir qohumlar var, əlim yanında pul istəyirsən. Verəndə demişəm çox sağ ol. Və istəyəndə də deyirəm ki, verdin də, çox sağ ol. Niyə istəyirsən? Qaytarmı sənə? Hə, yox. Sən o vaxtı dedim, çox sağ ol də. İndi qaytıb onu nə istəyirsən daha. Hüseyin də yarayıb qohumlardan. Hə, çox belə. Sevinç xanım yarayıb qohumlardan. Belə də, qonşu daha yaxşıdır, uzaq qohumdan. Tanı yaxşı. Mənə tanımaq lazımdır, mənə biz başı tanımdır. Gel özü tanı. Daha yaxşı bir daha sağım vardır. Mövzumuz qohumlardır. Qohumlardan yarımısın? Həyat, qaynana tərəfdən yarımamışam, atam. Qaqaş canım, özümkünə canım qurbandır. Nə dağışsan sən? Lalə xanım yarayıb qohumlardan. Yox, qohum qohuma zalim olar. Bizim qohumlarda pul verib, sonra danışırlar arxasınca, bir şey var. Elmin yarayıb qohumlardan. Qohumlar yaxşı qələşir. Yaxşılar, hələ ki yaxşı. Elmin bir vaxt verib, bir dənə olan belə aşıb qaçın gözlədi. Hələ ki yaxşı yaxşıdır. Valeh mənim yarayıb qohumlardan. Yəqin ki. O yəqin ki, dəfəz müəmma qaldı. Elə bir daha. Hər şey getdi o yəqin ki, içində. İçindədir hamısı. Hamısı içindədir, Allah. Qohumlardan yarımısı. Yox. Yox. Sən görəndə ürəyə basılır, cümlə. Üstün vurma, diyalı. Adınız nədir? Tofiq. Tofiq da, mövzumuz canan cələtdir. Mövzumuz, ama ne o? Mövzumuz qohumlardır. Tofiq da qohumlardan yarayır. Çalışı ölən olmasa. Ölən öldü, can qutarırdı. O yerə qalan öyə yıxıldı. Elə ki, ölünü basırdılar, gəlin göz yaşartmadılar da. Amma bir şey qutarırdı, ancaq nə var, nə yox, nə var, vəziyyət saat. Mən taxıl ətdim. Öl qalbi bu üzdə. Taxıl ətdimlə bağladım, belə də belə şeylər. Tofi da, canan cəhəndir, bir dən... Tamam, desəm, yuxuyacaq. Bir dən qohumlarımız var, məsələn, keçsən əlim yanında pul istəyirsən. Avtomatik sənə bir dən sual verək. Həm 10 dəqiqə tez isəydin, əlimdəkini də verdim, filan qəcaq var. O qədər başım çəkir. Belə də, rəhmətin oğlu, telefon var bir şey, necə zəng eləmədən 5 dəqiqəyə? Amma yalan söhbətdir. Valla, o yalan söhbətdir, onun məndən soruşur. Çünki nələr görmüşəm, nələr yola verir. Qəlbi doldu Tofiq daimiz. O, deyə də gəlsən.